kirayə üsulu ilə ev alanların sayı hər il 2 qat artır. Buna səbəb hələ 2013-cü ildən tətbiqinə başlanılan və artıq demək olar ki, başa çatmış elektronlaşma ilə bağlıdır. Elə məhz elektronlaşmanın nəticəsidir ki, müraciətlərin sayı artıq 90 minə çatıb. İndi vətəndaşın tək şəxsiyyət vəsiqəsi ilə ipoteka kreditinə çıxış imkanı yaranıb. Elektron hökumət portalı vasitəsilə ipoteka və kredit zəmanət fonduna asan imzası olan hər bir şəxs daxil olmaqla ipoteka kreditindən yararlanıb yaxud yararlana bilməyəcəyini özü üçün aydınlaşdıra bilər. Artıq ölkədə 40 mindən çox şəxsə 2.3 milyard manat məbləğində kredit verilmişdi və verilmiş kreditlərin böyük əksəriyyəti 33%-ə yaxın bir hissəsi güzəşi ipoteka krediti olan şəxslərin onların 69% isə gənclərin və gənc ailələrin payinə düşmüşdü. Satmaq öhdəliyi ilə mənzillərin kirayəyə verilməsi mexanizm çərçivəsində isə 2463 kirayəçi mənzil sahibi olur. İlin axırına bu rəqəmin 3000-ə çatacağı gözlənilir. Adı çəkilən mexanizm vasitəsilə vətəndaşlar fondun təqdim etdiyi mənzilləri uzun müddətli kirayəyə götürür, kirayə haqqı kimi ödənilən məbləğ sonda ona ev qazandırır. Hazırda kirayə evlər 4 ərazidə, Bakı, Sumqayıt, Xırdalan və Masazır olmaqla 11 kompleksdə təqdim edilir. Hal-hazırda ipoteka krediti almaq istəyən şəxslərin kredit olaraq başqa girov tətbiq olunmur. Alınan yaşayış sahəsinin özü eyni zamanda ipoteka kimi çıxışıdır. Eyni zamanda avtomatlaşdırmanı dedik ki, biz 2013-dən etibarən həm ABŞ, Kanada, Malaziya təcrübəsinə uyğun olaraq elektron ipoteka sistemini tətbiq eləmişik. Son dövrlərdə 2000-dən tətbiq olunan kirayə mexanizminin özü də beynəlxalq təcrübədən götürülmüş mütərəqqi bir mexanizmdir. Elə ipoteka və kredit zəmanət fondunun medianın inkişafı agentliyi ilə birgə jurnalistlər üçün təşkil etdiyi 2 günlük təlimin məqsədlərindən biri də kirayə ilə satış üsulunun təfərrüatları. Ümumilikdə fondun planlarını açıqlamaq, ictimaiyyəti bu barədə məlumatlandırmaq idi. Təlim çərçivəsində fondun mütəxəssisləri ipoteka kreditləşməsi ilə bağlı təqdimatlar etdilər. Medianın inkişafı agentliyinin şöbə müdiri Natiq Məmmədli isə jurnalistlərin peşə fəaliyyəti, onların ixtisaslaşması barədə fikirlərini bölüşdü. Təlimin sonunda iştirakçılara sertifikatlar təqdim edildi. Əli Rzaev, Urfan Əliyev, Kazım Quliyev, İqtisadiyyat xəbərləri.